Salam hər kəsə. Bəlkə də çoxlarınıza sual versəm ki, ən yaxşı göy qutabını harda yemisiniz? Bəziləri rayonların adlarını sadalayacaq, yaxud da şəhərdə olan bəziləri hansısa restoranların, kafelərin adını çəkəcək. Bu dəfə isə mən göy qutabı necə hazırlanır, bunu sizlərə çəkib göstərmək istəyirəm. Bunlara sirkan tərəsi deyirlər. Papa bunu çöllü sahədən yığıb gətirib. Yəni, yabancı şəkildə bitir bu sirkan tərəsi. Bundan kətə pişirəcəyik birazdan. Kətə yerində göy qutabı nəzərdə tuturam. Sirkan tərəsini təmizləyirik, yaxşıca yuyuruq. Hal-hazırda sirkan tərəsinin təmizlənmə mərhələsindəyik. Xəmirinə duz, su istifadə olundu. Əslində, acıması elə də lazım deyil. Sadəcə, ocağı qalıyıb, sadəcə istidənə kimi xəmirimiz da belə acıyır. Gördüyünüz kimi, tərələrimizi qəşəng doğradıqdan sonra üzərinə soğanı əlavə elədik, doğradığımız soğanı. Üstünə pendirləri əzib tökürük bu şəkildə əlimizlə. Təbii ki, siz rəndədən də keçirə bilərsiniz. Üzərinə də ocaqda qaynatdığımız şorba əlavə edirik. Üzərinə biraz yoğurt. Yoğurduğumuz xəmri çiğ kündələrə ayırırıq. Formada. Əvvəlcə biraz unu tökürük. Sonra bu kündələdiyimiz kündələrdən birini üstünə qoyuruq və başlayırıq yaymağa. Üzərinə biraz göyərti səpdik. Və belə qapalırıq uçlarını. Göy qutabının hər iki üzünü sacın üzərində pişirdikdən sonra gətiririk, belə bir süfrənin arasına qoyuruq və üstünü də örtürük ki, üst-üstə qoyuruq, örtürük ki, belə öz üstüsünə göyərtilər də içində yaxşıca pişsin. Düzdür, biz saca qoyanda kətələri sacı yağlamışdıq, amma bu kətələrin xamırının yapışmaması üçün idi. Hal-hazırda isə isti kətəni
inək yağıdır bu gördüyünüz. Bunu da özümüz hazırlamışıq. İnək yağı ilə yağlayırıq. İspanak çeşni suyundan hazırlanan göy qutabından fərqli olaraq, sirkan tərəsindən hazırlanan göy qutabı daha turşu məzə dad verir.